İkinci Qarabağ döyüşlərində şəhid olan Qorxmaz oğullarımızı sizlərə tanıtmağa davam edirik. Şəhid Quliyev Elgün Vasifoğlu 1992-ci ildə Şamaxı rayon Göylər kəndində anadan olub. 1998-ci ildə Şamaxı rayon Göylər kəndində 2 saylı tam orta məktəbin 1-ci sinifinə getmişdir. 2005-ci ildə təhsilini İsmailı rayonunda davam etdirmiş. Həmin məktəbi bitirdikdən sonra 2007-ci ildə Şəki İslam Hafizlik Kollecinə daxil olmuş, bir il orada oxumuş, hafiz olmuşdur. 2010-cu ildə Sumqayıt Dövlət Universitetinin tarix müəllimliyi ixtisasına daxil olmuş. 2014-cü ildə isə həmin universiteti bitirmişdir. 2016-cı il aprel döyüşləri zamanı Müdafiə Nazirliyinə könüllü olaraq müraciət etmişdir. 29 sentyabr könüllü olaraq 2-ci Qarabağ müharibəsinə yollanmış, 8 noyabr Şuşa uğrunda gedən döyüşlərdə fəal iştirak etmişdir. Qəhrəmancasına döyüşmüş, 9 noyabr tarixində Şuşaya olan hücum nəticəsində şəhidlik zirvəsinə ucalmışdır. Noyabr ayının 12-sində böyüyüb boya-başa çatdığı Şamaxı rayon Göylər kəndində kənd qəbristanlığında dəfn olunmuşdur. Şəhidimizin son sözləri bu olmuşdur. Tarix müəllimi işləyə bilmədim, tarix yazdım. Bax bizlər öz qanı ilə tarix yazan oğulların yaşadığı bir məmləkətdir. A döyüşçülər. Bən oldu derdi çəhmə. Lerikli, Ardağ kardeşi. Tamam. Zagat alın şahlarına, zeyb namıdır, zagat alın şahlarına. Ooo, 97 bığlı. Kardeşim Kenan. Gələdiyinli deyil, ama ağdaşlıdır. Ve özümüzün üçüdür. Yani, inanmıyorum. Geniş. Her yer var, her yer. Ham da üstüdür. Bir nefer tutup bakmaya gelip, o da bu dakika ekrandadır. Yok yok, öyle sen deyirəm, sen deyirəm. Yok yok, öyle onu deyirəm. Bu...